44 günlük vətən müharibəsində iştirak edənlərdən biri de Ruslan Yunisli idi. Füzuli rayonu istiqamətində döyüş tapşırığının yerinə yetirilməsi zamanı şəhid olan Ruslanın adına Beyləqanın Təzəkən kəndində bulaq açılıb. Ruslanla beraber Bulaq kompleksinde Təzəkənd kəndinin 1-ci ve 2-ci Qarabağ döyüşlerinde şehit olan kahramanlarının xatirəsi de bədiləşdirilib. Uşaqlıq illerinden vətənə sevgisiyle seçilen Ruslanın diğer iki kardeşi de döyüşlerde iştirak edib. Fəxr edirəm ki, mən belə bir oğlanın kardeşiyim. Yani yenə deyirəm, belə bir hadisə Allah bizlere göstermesin, ama yenə de olsa biz canla başla, bizler de, yenə de kardeşlerim de həmişə hazırıq döyüşlere. Her zaman vətənin keşiyində durmağa, vətəni qorumağa, bu bizim borcumuzdur. Biz bunu demirik çünkü bu borcumuzdur həqiqətən. Yani Allah bütün şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə Allah'tan şəfa diləyirəm. Aprel döyüşlərində də iştirak etdi. 2020-də də ki Tovuz hadisəsindən sonra getdi, könüllü yazıldı səfərbəri kimi. Ona baxmayaraq təzədən onu dözüb gözləmədi. Həqiqi hərbi xidmətçi kimi qulluğuna getdi. Ən büyük işi bunlar gördü. O cəhbənin yarılması ən büyük iş idi. Ən büyük döyüşdə, Füzulidə gedib. Yəni fəxr edirik evladımızdan ki, vətənimiz uğrunda canını tapşırıb. Qeyd edək ki, Yunisli Ruslan göstərdiyi şücaətə görə cəsur döyüşçü, vətən uğrunda həmçinin Cəbrailin və Füzulinin azad olunmasına görə medalları ilə təltif edilib.